Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Kanal 13-ün rəhbəri Əziz Zorucovun evi əlindən alındı. Jurnalistin evinin əlindən alınmasına səbəb isə onun siyasi fəaliyyətidir. Xatırladaq ki, xalqın hər problemində yanında olan, problemlərini işıqlandıran Kanal 13-ə qarşı bu təzyiqlər isə həmişə davam etməkdədir. Kanal 13 internet televiziyasının rəhbəri Əziz Zorucovun mənzili əlindən alınıb. 2007-ci ildə Akkor şirkətindən uzun müddətli kreditlə aldığı bir otaqlı mənzili elə Akkor özü jurnalistin əlindən qeyri-qanuni yolla aldı. Karantin dönəmində şəhərdə olmayan jurnalistin yoxluğundan istifadə edən Akkor rəhbərliyi əllərində mənzilə girmək üçün heç bir rəsmi sənəd olmasına baxmayaraq, evin qapısını qıraraq mənzilə daxil olub açarını dəyişiblər. Redaktor və ailəsi isə hazırda öz mənzillərinə girə bilmirlər. Sifarişli formada bu əməli etməklə kimlərsə ölkədə faktiki xaotik vəziyyəti gərginləşdirmək niyyətindədir. Mən mənzilimin qarşısına gəlmişəm, mənim amma mənzilimin karantin günlərində Akkor tərəfindən gəlib zamoku dəyişdirilir. Bundan bu karantin vəziyyətindən istifadə edirlər. Mənim mənzilimin, görürsünüzmü? Mənim mənzilimin gəlib dəyişdiribdilər qapısını. Zamokunu dəyişdiribdilər. Qapını dəyişdirərkən bu hissələri burada num salıbdılar, aralayıbdılar qapını və beləliklə də bu Akkor hansı ki karantin müddətidir, karantin müddətini özü üçün lazım olan bir qaydada dəyişdirməklə, özünə lazım olan formada işlərini görməklə məşğuldur. Çünki mənim mənzilimə aid hər hansısa bir məhkəmə qərarı yoxdur. Mənim mənzilim 45 kvadrat metr, bir otaqdan ibarət mənzildir. 45 kvadrat metr, bir otaqdan ibarət Abşeron Gənclər Şəhərciyində yerləşən mənzildir. Bu mənzillə bağlı hər hansı bir məhkəmə qərarı yoxdur. Akkor tam öz başınalıq eləyərək bu hərəkəti eləyibdir artıq. Əslində bu Akkor şirkətinin mənzil sahiblərinə qarşı etdiyi birinci qanunsuz əməli deyil. Şirkət dəfələrlə mənzil sahiblərini müxtəlif bəhanələrlə evdən çıxarmış, evi üçüncü, dördüncü şəxsə satıb. Hazırda Əziz Zorucovun da mənzili 27 min manat dəyərində satışa çıxarılıb. Baxmayaraq ki, Zorucov indiyə kimi bu mənzilə 21.650 manat kredit ödəyib. Sumqayıt yolunun üstündə yerləşən Abşeron Gənclər Şəhərciyidir. Bu şəhərci Akkor tərəfindən inşa olunaraq vətəndaşlara kreditli formada verilmişdir və daha sonra burada yaranmış olan problemlərdən yana Akkor çoxsaylı insanların mənzillərini əllərindən almaqla məşğuldur. Çünki bu mənzilləri Akkor bir nəfərin əlindən alıb digərinə satmaqla yenidən küllü miqdarda vəsait əldə eləyir. Hal-hazırda mən indi yaxınlaşıram öz mənzilimə, mənim də mənzilimlə bağlı məhkəmə qərarı olmadan, bunu çox net olaraq vurğulayıram, məhkəmə qərarı olmadan, dəyərli izləyicilərimiz, Akkor mənə məxsus olan bu mənzilin gəlib açarlarını dəyişdiribdir. Baxın, Akkor 11-ci blok. Karantin günlərində bunlar gəlibdilər, mənzilin qapısını bu formada möhürləyibdilər. Nəsə yapışdırıbmışlar burada, ancaq komendant sözü oxunur faktiki olaraq. Və burada gətirib yapışdırdıqları kağıza peçat vurubmuşlar. Arayışlar üçün Akkor'da yerləşən bu mənzili Akkor qeyri-qanuni olaraq əlimizdən alır. Qapının zamokunu dəyişdiribdilər. Gördüyünüz kimi qapı açılmır artıq. Zamok artıq bunlar tərəfindən dəyişdirilibdir. Qapıya zor tətbiq edilərək görürsünüzmü? Bax, burada qapıya zor tətbiq edib arasına nəsə salıbdılar, qapını qanırıbdılar. Beləliklə dəyişdiribdilər qapının qıfıllarını. ...45 kvadrat metrlik bir mənzilimdir. 21.500 manatdan artıq indiyənə qədər mən bura ödəniş eləmişəm. Və bu mənzili Akkor tam öz səlahiyyətlərindən istifadə edərək qeyri-qanuni şəkildə mənimsəyibdir.
Xatırladım ki, Akkord tikinti şirkəti keçmiş baş prokuror Zakir Qaralovundur, hansı ki yüzlərlə ictimai siyasi fəalın jurnalistin həbsinə birbaşa əmr verib. Bu həbslər vasitəsilə kimlərinsə çörəyinə yağ çəkib və o kimlərinsə vasitəsilə ölkədə at oynadıb. İndi isə jurnalistin bir otaqlı mənzilinə göz dikib. Qaralovun bu hərəkəti ölkədə yarım milyondan artıq auditoriyaya sahib bir kanalın rəhbərini susturmağa hesablanmış bir qərar olaraq çox gülünc addımdır. Acizliyin son həddidir. Postundan yenicə vurulmuş Zakir Qaralovun məqsədi nədir? Quyruq acısı çəkərək keçmiş baş prokuror jurnalistin evinə əlindən almaqla nəyə nail olmaq istəyir? Hər halda Zakir Qaralovun nə o bir otaqlı evə, nə də onun pulun ehtiyacı var. Onsuz da illərdir oturduğu postun yaratdığı imkanlar vasitəsilə korrupsiya yolu ilə milyonlar qazanıb və qazandırıb. Əziz Orucov kimi isə yüzlərlə Azərbaycanın qeyrətli oğullarını bir imzası ilə məhbəsə göndərib. Hazırda ölkədə Zakir Qaralovun və onun müavinlərinin sayəsində 100-dən çox siyasi məhbus var və bu göstərici beynəlxalq aləmdə Azərbaycanın nüfusuna ciddi ziyan vurur, təzyiqlərə məruz qoyur. Zakir Qaralovun isə taxt tacından endirilməsinə baxmayaraq, hələ də qılıncının dalı da qabağı da kəsir. Əziz Orucova qarşı edilmiş bu qeyri-qanuni hərəkət isə bunun bariz nümunəsidir. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov, Səbuhi Məmmədovun Naxçıvan Muxtar Respublikasının baş naziri vəzifəsinə təyin edilməsi haqqında Ali Məclisin qərarını imzaladı. Bugün 6-cı çağırış Ali Məclisin 2-ci sessiyası keçirilib. Sessiyada Muxtar Respublikanın baş nazirinin təyin edilməsi məsələsinə də baxılıb. Ali Məclisin sədri Naxçıvan Muxtar Respublikası Konstitusiyasının 32-ci maddəsinin 1-ci hissəsinin 3-cü bəndinə uyğun olaraq Naxçıvan Muxtar Respublikasının baş naziri vəzifəyə təyin edilməsi üçün Azərbaycan prezidenti tərəfindən təqdim olunan şəxsin Səbuhi Hidayətoğlu Məmmədovun namizədliyini Naxçıvan Muxtar Respublikasının Ali Məclisinə təqdim edib. Təklif səsə qoyulub və Səbuhi Hidayətoğlu Məmmədov Naxçıvan Muxtar Respublikasının baş naziri təyin edilib. Xatırladaq ki, Səbuhi Məmmədov bundan əvvəl Naxçıvan Muxtar Respublikası baş nazirinin müavini Maliyyə Naziri vəzifəsində çalışıb. Baş prokurorun birinci müavini vəzifəsindən azad olunan Rüstəm Subov işdən azad olunması haqqında danışdı. Ortada prezident sərəncamı varsa, buna hansı şərh vermək olar? Artıq baş prokurorun birinci müavini deyiləm. Bu fikirləri baş prokurorun birinci müavini vəzifəsindən azad olunan Rüstəm Subov səsləndirdi. Bundan sonra fəaliyyətin nədən ibarət olacağına gəlincə isə Rüstəm Subov hələlik bir şey bilmədiyini dedi. Mediada dəyəri 100 milyonlarla ölçülən əmlaklarınız açıqlandı. Bunu aradan qazanmısınız sualını isə baş prokurorun sabiq müavinin telefonun dəstəyinə asmaqla cavab verməkdən yayındı. Ötən gün ictimai fəal Fuad İsmailov Suraxanı rayon məhkəməsinin qərarı ilə 2 ay müddətində inzibati qaydada həbs olundu. Fuad İsmailov İnzibati Xətalar Məcəlləsinin 206-cı qanunsuz olaraq narkotik vasitələrin, psixotrop maddələrin istehlakı, satış məqsədi olmadan şəxsi istehlak miqdarında hazırlanması, əldə edilməsi, saxlanılması, daşınması və ya göndərilməsi maddəsi ilə günahlandırılıb. Fuad İsmailovun yaxınları bildirib ki, məhkəmə prosesində o özünü təqsirli bilməyib. Onun məhkəmədən aparılarkən isə şərli üzləşdiyini bildirdiyi söylənir. Verilən məlumata görə polisdə əvvəl barəmdə bir protokolu tərtib etdilər. Sonra protokolu dəyişiblər. Narkotik isə cibimə polislər atıb deyə vurğulayıb. Fuad İsmailovun açıqlamasını isə Daxili İşlər Nazirliyindən münasibət öyrənmək mümkün olmayıb. Amma rəsmilər bir qayda olaraq Azərbaycanda heç kimin din siyasi fəaliyyətinə görə həbs edilmədiyini bildirdilər. Qeyd edək ki, Fuad İsmailov həbs olunarkən Suraxanı rayon 32-ci polis bölməsində işgəncələrə məruz qaldığını da bildirib. Daxili İşlər Nazirliyi isə Azərbaycanda polis orqanlarında işgəncə verilməsi barədə iddiaları təkzib edir. Sahibkarlara maliyyə dəstəyi ilə bağlı müraciətlərin müddəti yekunlaşır.
Koronavirus pandemiyasından zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərə əmək haqqının müəyyən hissəsinin ödənilməsi və fərdi sahibkarlara maliyyə dəstəyinin göstərilməsi ilə bağlı proqramın icrası davam etdirilir. Maliyyə dəstəyindən yararlanmaq üçün müəyyən olunmuş meyarlara cavab verən vergi ödəyicilərinin, internet vergi idarəsində mövcud olan şəxsi elektron kabinetlərinə bildirişlərin və mobil telefonlarına SMS-lərin göndərilməsinə baxmayaraq, bir sıra sahibkarlıq subyektləri tərəfindən hələ də müraciət daxil olmayıb. Proqramın yaxın vaxtlarda başa çatacağını nəzərə alaraq Nazirliyə müraciət etməmiş vergi ödəyicilərinin onların şəxsi elektron kabinetlərində yaradılmış pandemiya ilə bağlı maliyyə dəstəyi proqramı bölməsindən elektron formada İqtisadiyyat Nazirliyinin Dövlət Vergi Xidmətinə müraciət etmələri xahiş olunur. Sosial şəbəkələrdə Pakistanda qəzaya uğrayan Airbus A320 təyyarəsində sərnişinlərdən birinin xilası anı barədə kadrlar paylaşıldı. Qəzaya uğrayan təyyarədən sərnişinlərdən birinin xilas anı yayıldı. Görüntüləri paylaşan isə Pəncab Bankının prezidenti Zəfər Məsud oldu. Xatırladaq ki, Pakistan hava yollarına məxsus təyyarə bugün Karaçidə yaşayış məntəqəsinin üstünə çırpılıb. Son məlumatlara görə göyərtədə olan 107 nəfərdən 99-unun sərnişin olduğu bildirilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.